Mən qələm yoldaşlarımın aciz durumda olmağına, belə kasıb dolanmağına, bəzilərinin bir iki çörəyə möhtac olmağına çox üzülürəm. Çox üzülürəm. Hətta mən orada zarafatla demişdim ki, mənim vəzifəm olsa çox amansız bir rüşvət alan adam olaram. Amma həm də çox kasıb bir məmur olaram. Çünki aldığımın hamısını bu insanlara paylayaram mən. Bugün bizim bu istidadlı cavanlarımız, hətta yaşından asılı olmayaraq elə əlisəncət, o qələmlə çörək qazana bilmir. Nəsə bir variant fikirləşmək lazımdır. Onların dolanışığını yaxşılaşdırmaq üçün, onların həyat şəraitini düzəltmək üçün bir dövlət proqramı olmalıdır. İndi Yazıçılar Birliyi dövlətin ayırdığı xırda bir büdcənin hesabına inanın ki bir təhər özünü saxlayır. Yazıçılar da birliyini qorumaq lazımdır. Bir daha bir ocağı söndürmək heç kimə lazım deyil. O da görürsünüz ki heç olmasa bu birlik var. Görürsünüz Əlisən Cətin o harayını eşidib ona bir kömək eləmək istəyir. O olmasaydı kim kömək eləyəcəkdi? Yenə deyirəm də lənət yoxa. Bir qurultaya 203 mindən artıq vəsait ayıran bir qurum daha öncə yardım edə bilməz. Yazıçılar Birliyinin təkcə hələ rəsmi üzvü 2000-ə yaxın rəsmi üzvü var. İnanın ki, indi səsini çıxaran Əlisən İncaddır. Aqsaqqal qələm əhlimizdir, yazıcımızdır. İndi hələ öz fəryadına çatdırıb. Çatdırmayan da nə qədər insan var. Tədbirin keçirilməsinə məyəli gəlir ki, 203 min çox az vəsait idi. Mən bir daha çəkirəm, Yaşlılar İttifaqının o böyük imkanları yoxdur. Yoxdur, inanın ki, bəzən Anarın, Çingizin o şəxsi dostları müəyyən ianələr eləyirlər, sponsorluqlar eləyirlər.